Gəncə Şəhər Baş Polis İdarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Azərbaycana qanunsuz yolla gətirilmiş narkotik vasitəni onlayn yolla sifariş kimi qəbul edərək ölkə ərazisində çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, taksi fəaliyyəti ilə məşğul olan Gəncə Şəhər sakini Anar Qarayev sosial şəbəkə üzərindən əcnəbi vətəndaşdan Bakı şəhəri ərazisində gizlədilən narkotik vasitəni 300 manat qarşılığında götürərək Gəncə şəhərinə gətirməyə razılaşıb. Həmin şəxs Gəncə şəhərində saxlanılaraq Baş Polis İdarəsinə gətirilən zaman onun avtomobilindən çəkisi 203 qram olan heroin aşkar olunaraq götürülüb. 4-5 ayda əlaqə saxlayırdım. İndi pula ehtiyacım oldu. O da mənə təşrif edirdi çoxdan İraq. Getdim, Mərdəşandan götürdüm, gəldim, gəncə icrəndə polis əməkdaşları tutdum. Mirqəmər Məlsimova, İlham Əmmədov, Səs TV, Gəncə.